Qadınların bir çox bu problemdən əziyyət çəkir. Sızanaqlar, saçların tez-tez tökülməsi. Bunlar polikistozun əlaməti ola bilərmi? Suallarımızı laparoskopist, cərrah ginekoloq Vüsal Məmmədov cavablandıracaq. Mövzumuz son zamanlar daha çox geniş yayılmış yumurtalıqların polikistozu sindromu haqqında olacaqdır. Bildiyimiz kimi sonsuzluq zamanı polikistozlar çox geniş yayılmışdır. Biz bunların həm konservativ, həm cərrahi yolla olan müalicələri barəsində ətraflı məlumat verəcəyik. Günorta hər birinizi ölkənin ən rahat ailə sağlamlıq proqramında gözləyirik.